Ötən gün Sabirabadda hamilə qadının həyat yoldaşı tərəfindən döyülməsi və nəticədə onun erkən doğuş həyata keçirməsi haqda xəbərlər yayılıb. Dünyaya gələn uşağın isə bir neçə gün sonra öldüyü qeyd edilib. Baku TV əməkdaşları hadisənin baş verdiyi Axtaçı Muğan kəndində olub. Açıq haş edirəm, yəni orqanlarda haş edirəm. Mən qaynatımdan şikayətçiyim ki, mənim haqqımda bu məlumatları o yaya bilər. Başqa da kim yaya bilər ki? Çaylıq danışa dəqiqələr çatdırmışam. Qızın oğlan danışdığı nömrələr açıq-açıq görsənir. Sonra da ki, mən ev axtaran zaman bir də ki, belə bir dərman tapmışam evdən. Yəni ki, hər gün evə gələndən sonra çörəyimi yedim, yeyəndən sonra mən elə bil ki, özümə istər-istəməz yuxu gəlirdi mən, yatırdım. İstər-istəməz özümdən asılı olmayaraq yuxu gəlirdi, yatırdım yine. Heç nə xəbərim olmurdu yani. 2018-ci ailə həyatı qurmuşam. Bəli, evladım da var. Bir qızım evladım var. Ondan bir oğlan evladımdakı dünyasını dəyişib. Bu da ikinci oğlan evladımın dünyasını dəyişir yine. Bir var, qız evladım qalır yine. Aramızda heç bir problem olmayıb indi yenə kimi. Oxtiyar bayında bu danışıqları tutdum. Özüm qeydim atasına. Atası dedim, xahiş edirəm atası da gəl qızı götür apar yine buradan. Atası da gəldi qızını götürdü apardı buradan. Qızını aparandan sonra da məni apardılar sabah günü verdilər mənə polisə ki, görək ki sən qızı döymüsən. Həmin ayın 11-ci günü apardılar mənə məhkəməyə. Məhkəmə zalında da ki qızın heç bir iddiası olmadan, yəni heç bir şikayəti şey olmadı, sübuta yetirilmədi. Həmin gündə mənə də oradan açdılar, buraxdılar. Yəni oradan buraxdırıldım. Ondan sonra həmin bu şeydə yəni söhbətə bağlanıb getmişdi. Bu keçən ayındakı bu 28-ci günü mənə xəbər gəldi ki, bu yoldaşın nədir ağrıları başı tutub, yəni şey aparıblar, balinsiya aparıblar. Mən də həmin günü durdum balinsiyada getdim yenə ki, yəni görüm nə söhbətdir. Mən balinsiyaya buraxmadılar. Heç bir həkim zat dedi ki, sənin də icazə yoxdur balinsiyaya girməyə. Sənin haqqında deyiblər ki, balinsiyaya girə bilməz. 30 günü səhv tezindən qaynanan məzən qeyd ki, sən nədir yoldaşın yəni uşaq olub inan. Sənin xəbərin yoxdur. Hətta mənə təqqiləzi sözlərlə dedi inan ki, yəni sənin xəbərin yoxdur. Uşaq anadan olub, sən nətər kişisən, sənin xəbərin yoxdur belə. Mən 5 ildir gəlin gətmişəm bala. Mən ona burada güldən artıq bir kəlimə, bir söz deyimi. Mənim bütün bax bu kənddən kimdən soruşursunuz, soruşun, hamıdan soruşun kənddən. Düşün bu başdan o başa. O gəlinlə mənim aramda ya oğlumun arasında bir kəlmə söz söhbət olmayıb indiyə qədər. Niyə o Azad mənim evladımın ailəsini dağıtdı? Mən bax Natiqdən şikayətçiyəm, bir də Azaddan şikayətçiyəm. Azad gəlinin yanına gəlib gedən adamdır. Natiq də qızın atasıdır. O mənim o nə qədər eləyirik ki, əvvəldən günündən ki, nəsə bir barışıq olsun ya Natiq qoymur. Deyir ki, mən sizin Vüsalı tutduracam, qızımı da boşatdıracam. Bax niyə, nə səbəbə görə onu elə deyir. Birinci evladı xəstə oldu, birinci oğlan uşağı xəstə oldu. 6 ay mən gedib balinsada yatmışam, OMD-də yatmışam. 6 ay ona müalicə etdirmişəm, 6 ay o uşaq yaşayıb. 6 aydan sonra həkimlər dedi ki, bu uşaq yaşamayacaq, xəstədir. Sonra da həkim mənə dedi ki, bunun oğlan uşaqları qalmayacaq. İndi bunun atası uşaq düşüb, bir ayda olardadır. Ürəyi gedib qızın nərdifanlarında. Yıxılıb, uşaq əzilib. İndi atır mənim oğlumun üstünə ki, o güya ki, oğlan döyüb onu, uşaq düşüb. Amma bir aydır sənin evindədir, 5 gündə uşaq sağ-salamat olub. Həkim də deyib ki, inkişaf var uşaqda. Nətər xəstə uşaq, zədəli uşaq, əgər zədəlisə, nətər bir ay uşaq ana bətnində qaldı, sonra da yaşadı. Qızın atası eləyir. Mənim oğlumu tutdurmaqdan ötürü qızın atası eləyir. Səslənən iddialarla bağlı qarşı tərəfin də fikrini öyrənməyə çalışdıq. Döyüldüyü deyilən 21 yaşlı Aysel Hüseynovanın atası Natiq adlı şəxs müsahibə vermək istəmədiyini bildirdi. Faktla bağlı araşdırma aparılır.